Kiyev şəhər meriyasının böyük zalında Qarabağ uğrunda gedən döyüşlərin Ukrayna üçün nəticə və dərsləri mövzusunda konferans keçirilib. Konferansda yüksək rütbəli hərbçilər, politologlar və media ekspertlər iştirak edib. Ukraynada pilotsuz uçan aparatların istehsalı ilə məşğul olan konstruktor bürosunun rəhbəri Yuri Kasyanov da konferansda çıxış edərək, Qarabağ uğrunda gedən döyüşlərdə PUA'ların rolu haqqında danışıb. Азербайджан законно, заслуженно, именно в первую очередь, потому что азербайджанская армия была лучше подготовлена к ведению этой войны. Azərbaycan öz layiqli qələbəsini ilk növbədə ona görə qazandı ki, Azərbaycan ordusu müharibəyə daha hazırlıqlı idi. Ermənistan ordusu isə pis hazırlanmışdı, həm taktiki cəhətdən, həm əskərlərin ruh məsələsində. Sərkərdələrinin istedadına gəlincə isə onları yalnız mənfi qiymətləndirmək olar. Azərbaycanın istifadə etdiyi pualar isə əlbəttə ki, kömək oldu, qələbəni tezləşdirdi. Azərbaycan ordusunun itkilərinin sayını azaltdı. Bildirmək istəyirəm ki, möcüzəvi silahlar olmur. Hər şeyi döyüş meydanında əsker həll edir. İndi Ukraynada belə bir fikir yaranıb ki, gəlin biz də pualar, raketlər alaq, kabinetlərdə oturub düymələri basaq və qalib olaq. Belə olmur. Mən Ukrayna cəmiyyətində yaranan mifi davranmaq istəyirəm. Ukrayna cəmiyyəti müharibəyə hazır deyil. Azərbaycan cəmiyyətindən fərqli olaraq. Я просто пытаюсь как-то развеять мифы, которые уже начали складываться в нашем обществе, которое не хочет воевать совершенно за нашу Украину, в отличие от азербайджанского общества. Azərbaycan cəmiyyətinin Qarabağı azad etməyə hazır olmasının səbəblərini isə Ukraynanın tanınmış hərbi jurnalisti, media ekspert Andrey Tsaplyenko açıqlayıb. Cəbhə bölgəsində yaşayan insanlarla söhbət edərkən onların hamısı deyirdi ki, biz itkilərə canımızdan keçməyə hazırıq. Tək ki, Qarabağ məsələsi həll edilsin. İşğal olunmuş torpaqlar azad edilsin. Bu məsələdə isə Azərbaycan mediasının böyük əməyi var. 28 il Azərbaycan mediası bu mövzunu unutmadı. Bu mövzunun əsas olduğunu anladı. Bax, biz bunu onlardan öyrənməliyik. Döyüşlər getdiyi zaman bir neçə dəfə Azərbaycanda olmuş və cəbhə bölgəsindən reportajlar hazırlayan Andrey Tsaplyenko Qarabağ uğrunda aparılan informasiya müharibəsindən də danışıb. Azərbaycan прекрасно просчитал, как будет работать информационная машина Армении, что это будет тактика. Azərbaycan tərəfi bilirdi ki, Ermənistanın informasiya maşını necə işləyəcək. Bilirdi ki, bu fake və yalanlardan ibarət taktika olacaq. Azərbaycan özü isə yalan məlumatlardan tamamilə imtina etdi. Azərbaycanın strategiyası belə idi. Ya doğru xəbər veririk, ya heç bir xəbər vermirik. Və bu da özünü doğrultdu. Ukrayna üçün də bu təcrübədən istifadə etmək çox vacibdir. Biz anlamalıyıq ki, fake xəbər taktikası yararsızdır. Bu taktika və strategiya ilə informasiya məkanında qələbə qazanmaq olmaz. Тактика, и это не та стратегия, с которой нужно завоевывать информационное пространство.